Stilist Sami Tanrısı. Bəli. Münasibət necə danışır? Belə də. Ama o kadar araştırıb eləmirəm, ama ki, o kadar da yaxşı deyil. Bəs Allah verdi, Bağırov tanırsan? Xeyr, onu tanırsan. Tanırsan? Hiç tanırsan neçə var? Xeyr. Allah verdi, Bağırov 92-ci ildə Qarabağda şəhid olmuş Azərbaycan Milli Qəhrəmanı. Həm də onunla yanaşı Qarabağ Futbol Klubunun baş məhdisi ilə olmuş olub bir zaman. Sizi Samir var, bilən? Yox, tanımıram. Hiç tanırsan? Yox, yox. Bəs Allah verdi, Bağırov tanırsınız? Tanıyırıq. Kimdir? Aktyor. Allah verdi, Bağırov. Böyle olmalıdır. Samir Aldo da. Aha, tanıyorum. Necə, münasibəti necədir ona karşı? Böyle de. Bəs Allah verdi, Bağırovu tanıyırsınız? Onu yok, xeyr, tanımıram. Tanımırsınız? Xeyr. İşləmişsiniz bunda? Xeyr, işləmişim. Stilist Samir, Samir Aldo. Belə görmüşəm. Eşitim sanırım. Hı? Yani münasibəti necədir ona? Nə bilim, özü bilərim. Bəs Allah verdi, Bağırovu tanıyırsınız? Ya. Tanımırsınız? Azərbaycan Milli Qəhrəmanı. 92-ci ildə Qarabağda şəhid oldu. Ola, tarixdən də zəif. İnsanlar Samir Aldo kimsini reklam elədi, nelələrini reklam eləsələr, onlar daha yaxşı tanıyır. Kimi? Samir Aldo. Xeyr. Tanımırsan? Xeyr. Düşməm sanırım. Xeyr. Heç vaxt. Heç vaxt. Bəs Allah verdi, Bağırovu tanıyırsan? Xeyr, olan tanıyırsan. Samir Aldo'nu tanıyırsınız. Evet, tamam. Münasibət necə dəmə qarşı? Ya, adamdır da. Şəxsi tanışdığım yoxdur, ona görə bir şey deyəm mən. Bəs Allah verdi, Bağırovu tanıyırsınız? Yox, tanımıram. Samir Aldo. Tanıyorum. Münasibət necə dəmə qarşı? Pis. Düzgün deyicek. Yani yaraşmır da, bir şeye yaraşmır. Sizce yaraşmır öyle bir şey insana? Bəs Allah verdi, Bağırovu tanıyırsınız? Hey. Samir Aldo var, bilir. Yok, yok. Tanımırsınız. Bəs Allah verdi, Bağırovu tanıyırsınız? Ha, tanıyorum. Milli qəhrəmanımız. Milli qəhrəmanımız da Ağdam uğrunda vuruşa. Milli qəhrəmanımız.